Это второе важнейшее событие после встречи Путина. Азербайджанın haqlı mövqeyini daim dəstəkləyən və Cənubi Qafqazda baş verənlərə rasional baxan Rusiyalı siyasətçi və jurnalist Maksim Şevçenko stream verilişində Şuşa bəyannaməsindən danışaraq ölkəsinin Azərbaycanı tamamilə itirdiyini deyib. Обе стороны намерены предпринимать совместные усилия. Hər iki tərəf silahlı qüvvələrin bölgənin tələblərinə uyğun modernləşdirilməsinə dair birgə səylər göstərmək niyyətindədir. Bu nə deməkdir? Yəni Rusiya illərdir ermənipərəst mövqe tutmaqla Azərbaycanı tamamilə itirdi. Bugün Azərbaycanla Türkiyə arasındakı birbaşa razılaşmaya görə qeyd edim ki, bu daha əvvəl də baş vermişdi. Azərbaycan rəhbərliyi hələ o vaxt Rusiyanın Qarabağda Azərbaycanın mədəni irsinin məhv edilməsində erməni tərəfini tam dəstəklədiyini anlayanda olmuşdu. Как мы видим в уничтожении азербайджанского культурного наследия. Ölkəsinin mövqeyindən bəhs edən ictimai xadim Rusiyanın ən böyük boşluğu ondan ibarətdir ki, o münaqişənin müharibə yolu ilə həll edilməsinə gətirib çıxardı. Halbuki problem sülh yolu ilə həll etmək olardı deyə bildirib. То есть совместные вооружённые силы это очень серьёзная. Azərbaycan və Türkiyə arasında birgə silahlı qüvvələr çox ciddi mövqeydir. Hesab edirəm ki, bu Rusiyanın çox böyük itkisi deməkdir. Yəni Rusiyanın münaqişənin sülhlə deyil, hərbi yolla həllinə gətirib çıxarması. Bununla da dövlətlər arası razılaşmanı tamamilə qanuni əsaslarla Azərbaycanda Türkiyənin hərbi mövcudluğuna icazə verildi. Türkiyə dövləti də Azərbaycan kimi bizim düşmənimiz deyil. Mən Rusiyanın digər məsələlərlə yanaşı Türkiyə və Azərbaycanla hərbi əməkdaşlığının gücləndirilməsini müdafiə edirəm. Bəs Joe Biden bunun tərəfdarıdırmı? Əminəm ki, deyil. Çünki Erdoğana tələblərdən biri də Türkiyənin silah sisteminin müstəqil inkişafını dayandırmasıdır. Xüsusilə Türkiyənin Rusiyadan S-400 və digər silah sistemlərinin satın alınmasından imtina etməsi tələbi. Şuşa bəyannaməsinin ikinci bəndindən danışan Şevçenko bildirib ki, bundan sonra əgər erməni silahlı qüvvələrə birdən hücum etmək yaxud müharibəyə başlamaq fikrinə düşsələr, Türkiyə müdaxilə edə bilər. Эта встреча приурочена к встрече Путина и Байдена. Erdoğanla Əliyevin görüşünün Putinlə Baydenin görüşü ilə üst-üstə düşməsi təsadüfü deyil. Erdoğan da, Əliyev də bilirdi ki, Qarabağ məsələsi mütləq müzakirə olunub. Çünki orada Qarabağ, Türkiyə və Ermənistan məsələsi mütləq müzakirə edilib. Bu səbəbdən də mətbuat konfransında müzakirəyə çıxmadı. Bilirik ki, ən vacib olan məsələlər müzakirə olunmur. Türkiyə ilə Azərbaycan arasındakı bu hərbi siyasi müttəfiqlik birbaşa Rusiyadakı ermənipərəst lobbinin hərəkətlərinin nəticəsidir. Həmçinin uzun illər ən yüksək siyasi institutlarda Rusiyanın Qafqazda yeganə müttəfiqinin Ermənistan olduğu barədə danışırdılar. Rusiyaya meyilli olan Azərbaycan isə Türkiyə ilə Rusiya arasındakı körpü ola bilərdi. Biz yaxşı bilirik ki, Rusiya ilə Azərbaycan arasında əməkdaşlıq üçün kim həmişə mübarizə aparıb. Bunlar Sergey Markov, Aleksandr Proxanov, Igor Karotchenko, Aleksandr Dugin. Mən də bunun tərəfdarı olmuşam, amma biz həmişə azlıq olmuşuq. Maksim Şevçenko həmçinin Zəngəzur dəhlizindən danışıb, o Türkiyə prezidenti Rəcəb Tayyib Erdoğanın müraciətini səsləndirib. Start. Zəngəzur dəhlizi barədə prezident Erdoğan konkret olaraq ermənilərə müraciət edərək dedi ki, niyə bu dəhlizin açılmasını istəmirsiniz, müqavimət göstərirsiniz. O sizin də qatarla Moskvaya getməyinizə imkan verəcək. Zəngəzur dəhlizi erməni xalqı üçün də, Azərbaycan üçün də, Türkiyə üçün də, Rusiya üçün də faydalıdır. Günay Namazova, Baku TV.